لا إله إلا الله محمد رسول الله عليه صلاة الله وآله والأحبة. لا إله إلا الله. بسم الله الرحمن الرحيم. Bugün Aşura günü, şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamın Kərbəlada amansızcasına öz yaxın silahdaşları ilə bir yerdə qətlə yetirildiyi bir gündür. Müsəlmanlar bir çox yerdə olduğu kimi, dünyanın hər nöqtəsində olduğu kimi, bu günü yeni baş vermiş bir hadisə kimi qarşılayır. Hər il bu günü neçə günlər əza məclisi keçirərək yad edirlər. Ümumiyyətlə, belə bir hadisələr dünyada, belə bir qətillər, belə vəhşicəsinə, amansızcasına olan xoşagəlməz hadisələrin, qətillərin nümunələrini çox görmüşük. Amma İmam Hüseyn əleyhissalamın məclisinin yaşamasının səbəbi İmam Hüseyn əleyhissalamın hərəkətinin bu günə qədər diri qalmasının səbəbi onda olan bəzi üstünlüklər, özəlliklərdir. Belə ki, İmam Hüseyn əleyhissalam digərlərindən fərqlənərək İmam Hüseyn əleyhissalam birinci ona görə ki, o seçilmiş bir şəxs idi, cənnət cavanlarının ağası idi, Həzrəti Peyğəmbər kimi şərəfli bir insanın nəvəsi idi, Həzrəti Ali kimi bir şəxsiyyətin evladı, Xanım Zəhranın balası idi və özündən sonraki 9 imamın atası idi. Və eyni zamanda İmam Hüseyn əleyhissalamın bu hərəkətində məqsəd bizlərə, insanlığa ibrət qoymaq idi. Belə ki, İmam Hüseyn əleyhissalam Kərbəlada törətdiyi bu hadisə ilə insanlara nümunə oldu, örnək oldu və bunu göstərdi ki, insanlar gələk Allah yolunda hər bir şeyini keçməyə hazır olsunlar. Necə ki, İmam Hüseyn əleyhissalam öz körpə balasından, 6 aylıq Əli Əsgər evladından, 3 aylıq körpə qızından və yaxın, böyüklük, cəhli yaxınlarından keçməyi bacardısa da, insanlar da Allah yolunda hər bir şeydən keçməyə hazır olmalıdırlar. İmam Hüseyn əleyhissalam şəxsiyyətlə yaşadı, izzətlə yaşayıb, izzətlə ölməyi bizə dərs qoydu. Və biz də gələk nəfsimizə və şeytana qarşı hər zaman izzətlə yaşayaq, onlara qarşı vuruşaq və imkan verməyək, onlar bizə qələbə çalsın. Necə ki, İmam Hüseyn əleyhissalam Yezidin ona qələbə çalmasına, nahaqqın, yəni bir batilin haqqı qələbə çalmasına icazə vermədi. Öz bankanın bahasına da olsa bunu qoruyub saxladı. Və eyni zamanda İmam Hüseyn əleyhissalam bizə bağışladı. O bizə Allahın göndərdiyi İslam dinini bağışladı. O bizə Qur'an-ı Kerimi bağışladı. Əgər İmam Hüseyn əleyhissalamın qanı olmasaydı, bu günlərin İslamın bizə yetişməyində bir problem olardı. İslam olduğu üçün bizə yetişilməzdi. Demək olar ki, İmam Hüseyin əleyhissalam öz qanı bahasına İslamı sığortaladı. İmam Hüseyin əleyhissalam bununla dünyaya göstərdi ki, insan üçün əziz olan Allahdır. İnsan Allahın istəkləri qarşısında hər bir şeyindən keçməyə hazır olmalıdır. Bu hadisəni unutturmayan, bu hadisəni bu günlərə qədər yaşadan digər məsumlarla fərqlənərək, digər imamlarımızla, digər peyğəmbərlərlə fərqləndirərək bu vaxta qədər yaşatmasının əsas amili hadisədə olan çox ürək yandıran, çox amansız məqamlar idi. Yəni, digər biz məsumların həyatına baxanda görürük ki, onlar şəhid olarsan, başları üzərində digər bir məsum ya yaxını, ya bir ailəsi var idi. Amma İmam Hüseyn əleyhissalamın özü və yaxınlarını elə amansızcasına, Kərbəlada susuzcasına şəhid elədilər ki, bunun tarixdə misli görünməyibdir və görünməyəcəkdir. Biz Allahdan bütün dünya müsəlmanlarına bu ağırlı, acılı günü təsdiyyət edirik, baş sağlığı veririk münasibətlə və Allahdan istəyirik ki, kərbəlalar yaşanmasın, Allahdan istəyirik ki, inşallah aşuralar yaşanmasın. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu. La ilahə illallah, Muhammedun Rasulullah.